Acaba ama. Yaxşıyam, sən necəsən? Hə. Can. Nə? Gələ sinifə. Burada nə var? Nə? Ayana, yenə başladın. Qurban olum. Mən hələ tezdir. Ayana, qurban olum. Bu söhbəti mən səndən eləmişəm də. Yenə başlamayaq. Hələ vaxt var da. Bir 30 yaşım hələ təzə tamam olub mən. Başqa nə var nə yox? Özün yaxşısa? Alo. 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 Ana, eşitmirəm. Səsin qırıq-qırıq gəlir. Ayana, mən artist deyə sənə qurban olum. Kimin qızın? Öz qohumlarından axtarıb tapma mənə. Səsimi yüksəltmirəm sənə, ayana, sənə qurban olum. Yaxşı, qələt elədim, ayana. Sən bax, mənə nömrə zad atma, ayana. Mən zəngiyib utanıram, mən doğuşanla qan olum. Ayana, elə and vermə də. Yaxşı, sən deyən olsun. Olsun, olsun. Atma mənə zəngiyib. Gəlmək? Gəlmək temasını yığışdır da, sənə qurban olum. Sənlə danışmışam axı. Yaxşı, öpürəm. Mən evlənmək yaxşı. İnanıram ki, öyrətdiyiniz fənlər işimə yarayacaq, Afət xanım. Çox sevindim. İnşallah yarayar işinizə. Çox sağ olun. Anam zəng eləmişdi bu illəri. Deyir, mənim üçün bir halal südənmiş bir qız tapsaydı, yaxşı olardı. İndiki uşaqlar da süni qıda ilə böyüyüb axı. Nə fərqi var? Süni qıda olsunlar, əsas olub brend olsun. Afət xanım. Bəli. Sizə bir söz deyəcəm. Nə istəyirsiniz? Bilmirəm necə deyim. Nəyi necə deyəsiniz? Eyni. Mən... Necəsən? Nə vaxt gəlmişsən? Elə indi. Gələn kimi də gəldim səni görməyə. Bəs gedəndə mən yadına düşməmişdim. Dedi, bunu sonra danışarım. Görüşərik, Fərmur. Səlim, hara belə? Sən nə edirsən burada? Heç, belə belə. Sənin yolun öz məhəlləndən daha yaxın deyildi. Necə bu məhəllədəsən? Şşt, buradasan? Hə, hə. Nəysə, yəni sən özün bilərsən, yəqin nəsə işin çıxır. Amma sənə tövsiyəm, Kazımdan uzağa gəz. O quru qavaraların qurudur. Səlim. Kasımın qurğun burada nə iş var? O da sinif yoldaşımızdır. Kəsib atmaq düzgün deyil. Gəlsin bizimlə. Necə istəyirsin? Akif. Çay içirsən? Bu istəyir çay vaxtıdır. Qaynayıb havası, deyəsən ki, çay yoxdur. İstəmirəm, gət. Məlimə, siz nə bürsünüz? Qoç, nə olub ki? Siz? Qoç. Git mənim dəncəyə gət, oradan git. Arada nəsə var, ha? İki qoçun başı bir qazanda qaynamaz. O aşbazdı qaynadır. Dur, öz xoşuna çıx burada. Dur! Hmm.
Anneciğim. Bilmiyorum sen, ben öyle. Düzgün çok oldu ya. Seni bilmiyorum. Bence sen kişiliği böyle kimse bilmiyor. Ben sen bilirsin ha. Ne? Değil gidiyor ne değil. Sen söz demez miyim? Yavaş. Ya yeri değildi yani. Sahi yeri. De. Akif. Ne olur bak. Sen beni bıçaklayacaksın. Ne? Afer Mehmet'im. Beyefendi siz ne oldu? Yoluna girdirdim. Birden yolun işe çıktı, terk ettim. Yes! Gülçöhre hanım, bir dakika. Benim size itiraflarım var. Sultan Fatih İstanbul'u fethelediği gibi könlünü fethelemek istiyorum. Qanturalın Səlcan xatunla çiyin-çiyinə döyüşdüyü kimi həyatın çətinliklərinə döyüşmək istəyirəm. Ümid edirəm ki, bu dedikləriniz müsabiqədən qabaq əhvamı bir az da olsun dəyişmək üçün uydurulmuş pis bir zarafatdan ibarətdir. Amma müsabiqəyə görə hamımız yetər qədər gərginlik. Əlavə gərginliyə ehtiyac yoxdur. Sağ olun. Necəsiz mənim? Yaxşı deyiləm. Həyat qısa. Get burdan. O gündən sonra Kazım sənə ilişməyib. Uşaqlar, mən gedim gəlirlər. Haradadır? Qutuma gəldi. Bitdim mi? Yaxşı. Yo, ilişməyib ama artık bunu əll eləmək lazım. Necəsiz uşaqlar? Deniz. Deniz, bize bir tane icazı verirdin. Selim'le işim var. Yaxşı. Ne oldu sanırım nasıl oldu? Ben Nurhan'ın dersi verdim. Birazdan ders başlayalım. Bu da bizim en sevdiğimiz manzara. Keçmişte. Keçmişin hiç fərq eləmir. Bu mənim üçün fərq eləyir. Krupno bir dənə iş var. Nə işi? Qazancı yaxşı. Gələri var. Mən artıq o işlərlə maraqlanmıram. Yaxşı bəs. Münasibət. Afət. Əllimə. Bizim bundan artık münasibətimiz ola bilməz. Xahiş edirəm dostlar. Nüanslardan biri de budur ki, edebiyat... Ne edersen sen? Demediniz edebiyat. Ben edebiyat dedim de yat demedim ki. Kalk ayağa. Tez ol. Adama sözü ne kadar deyirler. Neşe kadar demişim benim dersimi pozmuyor.
Sizin elinizdən ədəbiyyat müəllimi olurla əlimdə xatkeş gəlsirirəm. Sonra deyirək ki, müəllimlər uşaqları döydü. Beləsə döyməyəsən, nə edəyəsən? Çıx bayra, bir də mənim dərsimə girmə. Riyazətə də girməyim. Dedim, çıx söylə. Hələ də, danışır ey. Bab elə. Məlim, zəng vurulmuş deyə, nə oldu? Deyəsən, siz də vurublar. Yəqin zəngi qoruyanda oldu. Sən adam olmayasın, Rıza, hə? Söz başa düşmürsən sən. Məlim. Adam dilində danışıram. Hakim səni bıçaqlayacaq. Hakim. Nə hakim? Nə səlim? Getdilər. Hormatla. Yox, bilmirik. Yuxarı, yuxarı axtarın. Şahar aşağı, siz də, siz də. Aşağı. Məktəbdə olur? Ay, yox, məktəbdə yox, çöldə deyirlər, bıçaqlayacaq. Və axırı nə olacaq? Bilmirəm, ortalıqda heç kim yoxdur. Mən o uşaqdan gələn gündən gözüm su içindir. Gələn gündən demişdim mən, o uşağın tipindən bilinirdi. Bu demişdim mən belə olacaq. Yox, uşaqda elə bir tip yox idi axı. Ay, yox idi, adam gündən baxan kimi görsəni kim mənədir deyəm. Ay, yox idi. İndi yuxarıda qırğındır. Alim deyib bir-birini, amma axtarışdadır. Ay, da. Görüm, axı necə olacaq? Bir dən mən çay verdim, mən gedim yuxarı görürüm, nə olub? Çay hələ qaynamayıb, qaynası yetəcəm. Yaxşı, onu qaynandı, mən bir dən çay gətirəsəm. Yaxşı, heç kim edinmizmə, xəbərin yoxdur, yaxşı, deyərəm sizə, sağ ol, deyib, deyib. Nəsə sözlü adam oxşursan? Səlim, çox uzatmayacam. Sən mənim böyük qardaşıma qarşı çarşmısan. Mən bilən sənin böyük qardaşın yoxdur. Ala, sənin neyi lazımdır ki? Dedim çarşmısan, demək ki çarşmısan da, nə bozarırsan üstünə? Ey, biraz yavaş ol, biraz da ağıllı. Hədi başa, sağ ol. Akif, bəs dur, bəs gedirəm. Diyan! Nədi vurmaq istəyirsən? Burada diyanma, kimi gözləyirsən? Ahmet xanım, nə edirsiniz? Siz qarışmayın. Cavan oğlan elə bilir ki, kimsə bıçaqlayıb öldürməklə kişilik olur. Qoy vursun. Burada kimi gözləyirsən? Kişilik budur. Bir ananı gözü yaşlı qoymaqdır kişilik. Yoxsa birinin həyatına son verməkdir kişilik. Ə, dedə, bunlardan hansıdır kişilik? O canı sən bilmirsən ki, sən danışsan. Kişilik budursa, bununla kişi olacaqsan, onda vur! Heç kimin bir ananın gözlərini yaşlı qoymağa ixtiyarı yoxdur. Kişilik zəifin yanında olmaqdır. Kişilik onun qüsurlarını görüb, onu təkiləməməkdir. Kişilik sizə tapışırılan işi ən yaxşı şəkildə görməkdir. Məktəbdə sizin hamınızı oxumaq tapışır. Kim bunları eləyirsə, bax, əsil kişilik olur. Kişilik onu da göstər. Sizin hamınız onsuz da əsir kişisiniz. Başqası olmağa çalışmayın, özünüz olmağa çalışın. Aydındır. Səlim. Bağışlayın.
qardaşım mənim ol. Barmağı tanıyırsan, ha? Öyle, öyle. Məktəbdə musiqimə elmişdir. Nə oldu ki? Dünən gəlmişdim afəti görməyə. Gördüm, matros əvvət edinlə. Bəki xoşu gəl bu gün. Bəki yoxlayasın. O dörd gözün dərsini verəcəm. Arxandayım bu. Gedirsiniz, eve gedirəm. Siz gedin, mənim başqa bir işim var, onu həll edib gələcəm. Yaxşı. Kızım.
açtın? Hiç. Biraz sıkıldım mektepte. Niye sıkıldın? Ne olup ki? Hiç. Öyle benim. Siz ne yakışıyor musunuz? Ne sen sorur, ne ben deyim. Niye? Ne olup deyim? İller sonra atam beni tanıdı. İller sonra atanız sizi tanıdı. Başa düşmem. Atanız haradaydı ki? Boş ver. Bilmirdiniz atanız yani haradaydı, kimdi? Bilirsen kimdi? Hardan bilim. Direktör. Direkt? Bizim direktör. Ramiz Mellim. Ramiz Mellim. Bu vaxta kadar niye maraqlanmayıb bu sizin? Mən uşaqlıqdan tək büyümüşüm. Atasız. Neyse, məni boş ver. Sənin kefin niyə yoxdur? Sən niyə sıxılırsan? Əslində, bugün sizə bir söz deyəcəydim. Yəni, səhər tezdən gələndə. Deyə bilmədim. Nə deyə bilmədiniz? İndi deyin də. Getdiniz motosiklinə. Bir nəfər gəldi, deyəsən sevgiliniz idi. Rafiqi deyirsən, hə? Hə, Rafiq. Yox, mənim sevgilim deyil. Biz çox yaxın dostuq. Sevgiliniz deyil. Üşüyürsünüz deyəsən. Məncə üşüyürsünüz. Çox soyuq. Deməz. Onda... Sizə, Afət xanım, bir söz demək istəyirəm. Deyin. Mən sizi ilk məktəbə gələndə görəndən... sizin tam fərqli olduğunuzu hiss eləmişdim. O da göz önündə idi zaten. Amma mənim gözümə tam başqa cür görsənmişdim. Afət. Sizdən xoşum gəlir. Deyəsən, mənim də səndən. Salam aleykum. Aleyküm salam. Gəl. Gəl oturup avrasi söhbət edək, gəl. Otur. Fərman müəllim, sizsən? Fərman müəllim, bir dəfə
başa salacaq. Sonra tələb edəcəm. Ne? Bak. Seni fərman. Bunları görürsən, ha? Haradan gəlir, bala mən? Bağçadan, ha? Sən bir dəfə davafətin yanında fırın, ha? Onu da biləcəksən burada. İndi bir yerdə işləyirsiniz. Afət bu uşağı da bilməyə. Belə o, özü də bizim. Aləmdə olun. Elə sizin başdan salam aleykum deməyinizdən bildim mən. Так что, алло. Get, get, axıra qədər. Partlayın, ya, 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 ya. Mən canım qızım.